Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Avqustun 9-cu səhər saatlarında Azərbaycan ordusunun təlim və tədris mərkəzinin poligonunda keçirilən döyüş atışlı məşğələ zamanı bədbəxt hadisə baş verib. Müdafiə Nazirliyindən reportun sorğusuna cavab olaraq bildiriblər, hadisə zamanı leytenant Babayev İlqar Rüfət oğlu həlak olub. Hadisənin səbəbləri araşdırılır.